Universitet və kollecilər açıq havada 100 nəfərdən çox olmamaq və Nazirlər Kabinetinin operativ qərargahının tələblərini gözləməklə məzun günlərini təşkil edə bilər. Bu barədə Təhsil Nazirliyi məlumat yayıb. Ermənistanın işğalından azad olunmuş ərazilərə ilk növbədə məhz daimi yaşayış yerindən təmin edilməmiş vətəndaşlar köçürüləcək. Bunu Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev deyib. Təhsil Nazirliyinin Elm, Ali və Orta İxtisas Şöbəsinin müdür müavini Anar Nağıyev Bakı Slavyan Universitetinə rektor əvəzi təyin edilib. Prezident İlham Əliyevin iyunun 22-sində imzaladığı sərəncamla Nurlana Əliyeva Bakı Slavyan Universitetinin rektoru vəzifəsindən azad edilib. Bugün Azərbaycanda 51 nəfər koronavirusa yoluxub, 76 nəfər sağalıb, vəfat edən yoxdur. Son sutka ərzində 66.010 nəfər vaksinasiya olunub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib.